İkinci qrup Çernobil'li, yine Azərbaycan Partiyasının üzvü. Evlatlarım, Bərxudurov Anar, Eldar oğlu, Bərxudurov Vüsal, Eldar oğlu. Suvarbi ilə bağlı işdən çıxıb evə gələrkən BMW markalı maşın 4 nəfər mülkü formada uşaqlarıma hücum eləyərək bunları polis şöbəsinə aparıb, bunlara ağır işgəncələr verərək onlara ağır işgəncələr verərək onlara nələyək hərəkətlər eləyərək mənim balalarımı, evlatlarımı bugünə qoyur. Budur, 2 ay yaxındır. Mənim balalar səsimə səs verən yoxdur. Mənim üstümə Bərdədə, Ağcabəddə minnəti düşüb yalvaranlar mən qanunçuluğa tələb edərkən bugün gəlib Bakıdan Təqiqət İdarəsindən Nazirliyin əməkdaşı xəstəxanada izahat alarkən alıb gedəndən sonra o gedib mənim uşaqlarım əleyhinə qərar qəbul edib. Mən sizdən cənab prezident xahiş edirəm. Mehriban xanım sizdən xahiş edirəm. Biri Məmir oğludur. Ağcabədə rayonunun yol istismar idarəsinin müdirinin oğludur. Cəfərov Vidadi, oğlu Bahatur, Vüsal, digərləri adlarını bilmirəm. Mən sizdən xahiş edirəm, bir yeni Azərbaycan üzvü kimi. Azərbaycan xalqına, Azərbaycana mən devlətçilə xidmət eləmişəm. 11 baş ailə üzvüm var. Zəhmətimlə dolananam. Mən sizdən xahiş edirəm, əgər mənim cənab prezident, Mehriban xanım, hörmətli cənab nazir, hörmətli prokuror, respublika prokuroru, sizdən xahiş edirəm, əgər mənim şikayətimə baxılmayacaq qanun çərçivəsində, bir dəqiqə mənim oğlum bir ölümcül aldadır. Buyurun, baxın. Görün bu ev zulümləri. Bu erməni bəlkə də bu hərəkətlər eləməz. Çünki bunlar məmur evladlarıdır, bunları döyənlər. Mən sizə xahiş edirəm, mənim əgər şikayətimə baxılmazsa, mən 2-ci qrup Çernobil'li kimi Ukrayna səfirinə müraciət edəcəm, mən ona sığınacaq istəyəcəm. Mən sizdən xahiş edirəm, mən vətənimə bağladım, mən sizdən xahiş edirəm, Bərdə rayon polis şöbəsinin əməkdaşları hələ də cəzasızdır, hələ də onlar haqqında bir şey olmuyor və nəticə göstərilmir. Təqiqən. Əgər mənim bu şikayətimə baxılmayacaq qanun çərçivəsində, bir dəqiqə mənim oğlum bir ölümcül aldadır. Buyurun, baxın. Görün bu ev zulümləri. Bu erməni bəlkə də bu hərəkətlər eləməz. Çünki bunlar məmur evladlarıdır, bunları döyənlər. Mən sizə xahiş edirəm, mənim əgər şikayətimə baxılmazsa, mən 2-ci qrup Çernobil'li kimi Ukrayna səfirinə müraciət edəcəm, mən ona sığınacaq istəyəcəm. Mən sizdən xahiş edirəm, mən vətənimə bağladım, mən sizdən xahiş edirəm, Bərdə rayon polis şöbəsinin əməkdaşları hələ də cəzasızdır, hələ də onlar haqqında bir şey olmuyor və nəticə göstərilmir.